Taxıl biçininə hazırlıqla bağlı daha 160 mexanizator üçün təlimlərə başlanılıb. Məqsəd taxıl biçininin mütəşəkkil həyata keçirilməsi, texnikaların mexanizatorlar tərəfindən düzgün idarə edilməsi, istismar zamanı baş verə biləcək nasazlığın aradan qaldırılması, həmçinin bilik və bacarıqların artırılmasıdır. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqroservis Açıq Səhmdar Cəmiyyətinin təşkil etdiyi təlimlərdə istehsalçı zavoddan dəvət olunan yüksək ixtisaslı mütəxəssislər iştirak edib. Mexanizatorlara kombaynın idarə edilməsi, təmir işlərinin aparılma qaydaları əyani şəkildə göstərilib. Təlimdən sonra imtahandan keçən hər bir mexanizatora sertifikat təqdim olunacaq. Bu təlimlər ödənişsiz olaraq həyata keçirilir. Fermerlər heç bir ödəniş etmədən təlimlərə qoşulurlar. Təlimlər xarici və eyni zamanda yerli mütəxəssislər tərəfindən interaktiv və praktiki olaraq həyata keçirilir və müxtəlif əyani vəsaitlər onlara hədiyyə olaraq verilir. Əvvəlki illərdə bu əyani vəsaitlər xarici istehsalçı zavoddan verildiyi üçün xarici dillərdə olurdu və mexanizatorlarımız onları oxumaqda müəyyən qədər çətinlik çəkirdilər. Bu il bu kitablar Azərbaycan dilinə tərcümə olunaraq fermerlərə, mexanizatorlara təqdim olundu.